Fransanın yeni hökumətində sürpriz adlar. Mədəniyyət və Xarici İşlər Nazirləri kimdir? Amerika Birləşmiş Ştatları Şimali Koreyaya görə Rusiyaya sanksiya tətbiq etdi. Kanadada yağan qar 10 minlərlə evi işıqsız qoydu. Narkotikin təsiri altında avtomobil idarə edən sürücü həbs edildi. Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 12 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Amerika Birləşmiş Ştatları və Böyük Britaniya Yəməndə İranın dəstəklədiyi Husi hərəkatının hədəflərinə qarşı əməliyyata başlayıb. Koalisiya qüvvələri üsyançıların mövqələrini təyyarə, gəmi və sualtı qayıqlardan raket atəşinə tutub. Əməliyyatda Yəmənin paytaxtı Sənay ilə yanaşı, Səada, Hodeyda, Taiz və Damar şəhərləri də hücuma məruz qalıb. 60-dan çox hədəfə zərbələr endirilib. Husilər isə Qəzza zolağında müharibənin davam etdiyi müddətdə İsrail ilə əlaqəli gəmilərə hücumları davam edəcəklərini bildiriblər. Amerika Birləşmiş Ştatları və Birləşmiş Krallığın Husilərə qarşı hərbi əməliyyat keçirməsinə səbəb nə oldu? Bu sualın cavabı uzun illərdir Husilərin beynəlxalq yük gəmilərinə hücum etməsi kimi qiymətləndirilir. Dəfələrlə yük gəmilərinə hücum edərək heyətə əsir götürən Husilər İsrail-Həmas müharibəsi başlayandan daha da fəallaşıb. Amerika Birləşmiş Ştatları və Birləşmiş Krallığı əməliyyata sövq edən problemə qısa nəzər salaq. Husi üsyançıları Qırmızı dənizdə yük gəmilərinə təhdid yaratmaqda davam edir. Əsasən İsrailə gedən gəmilərin hədəf alınmasından sonra çox sayda gəmçilik şirkəti bu marşrutla hərəkət etməməyə qərar verib. Məlumata görə bir ay ərzində 55 yük gəmisinin marşrutu Bab Əl-Məndəb boğazı əvəzinə Afrikanın cənubundakı Ümid Burnu istiqamətinə dəyişdirilib. Bu isə şərqlə qərb arasında ticarət xəttinin daralması əlavə maliyyə və vaxt itkisi deməkdir. BMT Qırmızı dənizdə beynəlxalq gəmçiliyi marşrutlarına hücumları qınayıb. Amerika Birləşmiş Ştatları isə Qırmızı dənizdən keçən gəmilərə Husilərin hücumlarını dayandırmaq üçün 10 ölkədən ibarət koalisiya yaradıldığını elan edib. Birləşmiş Ştatlar bu məsələdə Çindən də konstruktiv yanaşma gözləyir. Husilərin hücumları təkcə bu gəmilərə və bu insanlara zərər vermir. Onlar Amerika Birləşmiş Ştatlarına, Çinə də zərər verirlər. Hər bir ölkənin maraqlarına zərər verirlər. Biz bu hücumların qarşısını almaqda Çinin konstruktiv rolunu alqışlayardıq. Gəmçilik üzrə ekspertlər isə hazırda ciddi narahatlığa əsas görmür. Çünki Husilər Qırmızı dənizin yalnız kiçik bir hissəsinə nəzarət edirlər. Son günlər hücumların sayının artması səbəbindən gəmiçilik sənayesində narahatlıq var. Amma ticarət əməliyyatları davam etdirilir. Unutmayın ki, bu bütün dəniz demək deyil. Bu, Qırmızı dənizin Bab Əl-Məndab ətrafındakı kiçik bir hissədir. Hansı ki, Husilər burada öz hücumlarını həyata keçirirlər. Husilər Amerika Birləşmiş Ştatlarının onlara qarşı yaratdığı ittifaqa baxmayaraq hücumları dayandırmaq niyyətində olmadıqlarını bəyan ediblər. Qruplaşmanın sözçüsü Məhəmməd Əbdüssəlam bildirib ki, əməliyyatların məqsədi Qəzzanın blokadasına qarşı çıxaraq Fələstin xalqının yanında olmaqdır. Qeyd edək ki, Husi Yəməndə fəaliyyət göstərən silahlı qruplaşmadır. Qruplaşma ilk lideri Husinin şərəfinə belə adlandırılır. Davam edirik. Sabunçu rayonu Zabrat 2 qəsəbəsində böyük ərazidə kol-kos və qamışlıq ərazi yanıb. Əraziyə dövlət yanğından mühafizə xidmətinin qüvvələri cəlb olunub. Yanğın qısa müddətdə söndürülüb. Hadisə nəticəsində 800 kvadrat metr sahədə ərazi yanıb. Yaxınlıqdakı tikililər və yaşayış evləri yanğından mühafizə olunub. Hadisənin səbəbi araşdırılır. Narkotik vasitənin təsiri altında avtoxuliqanlıq edən sürücü həbs edilib. Sənədləri yoxlanılan zaman davranışı şübhə doğurduğundan o tibbi müayinədən də keçirilib. Məlum olub ki, sürücü avtomobili narkotik vasitənin təsiri altında idarə edib. Üstəlik, idarə etdiyi maşının dövlət qeydiyyat nişanının başqa avtomobilə məxsus olduğu da aşkarlanıb. Məhkəmənin qərarı ilə onun sürücülük hüququ bir il müddətinə məhdudlaşdırılıb və o 30 sutka inzibati qaydada həbs edilib.
Yevlax, Zaqatala, Gürcüstan magistralının bir hissəsi Balakən şəhərinin mərkəzindən keçir. Gün ərzində buradan kifayət qədər yük maşınları və tırlar hərəkət edir. Məsələ burasındadır ki, bu yoldan həm də piyadalar istifadə etmək məcburiyyətindədirlər. Lakin mövcud vəziyyət onların həyatını təhlükəyə atır. Çıxış yolu nədədir? Xəstəxanadan gəlirəm körpə uşaqla. Yolu keçmək istədim. Qalınlıq oldu, keçə bilməyə imkan olmadı. Maşınlar imkan vermədi, məcburam piyada gedəm, yolun o başından keçəm. Balakən şəhər sakini Yaqut Hüseynova hər gün nəvəsini bu prospektlə dərs aparıb gətirir. Günün ikinci yarısı isə əlavə hazırlıqlara gedirlər. Dediyinə görə iş günləri burada o qədər tıxac, sıxlıq yaranır ki, bəzən 100 metrlərlə geriyə getməli olur. Bəzən də dəqiqələrlə gözləmək məcburiyyətində qalırlar. Balakən şəhərinin mərkəzindən keçən bu yol həm də beynəlxalq nəqliyyat vasitələrinin ən çox istifadə etdiyi marşrutlardan biridir. Arxamda gördüyünüz hissədə piyada keçidi olmasına baxmayaraq burada tez-tez qəzalar baş verir. Yerli sakinlər bildirir ki, burada hər hansı yeraltı yaxud yerüstü piyada keçidinin olması zəruridir. Yevlax Zaqatala Gürcüstan magistralının Balakən şəhərinin mərkəzindən keçən bu hissəsi bir neçə kilometrdir. Alternativ yol olmadığından yük maşınları və tırlar da bu yoldan istifadə etmək məcburiyyətindədir. Bu səbəbdən prospektdə iş günləri daha çox sıxlıq yaranır, qəzalar baş verir. Bu yoldan çox bazara gedirik, istifadə edirik, uşaqları hazırlığa göndəririk. Hər bir yerə, ictimai yerlərə bu yoldan istifadə olunur. Ancaq yol çox təhlükəlidir. Burada keçid olsa yaxşı olar. Böyük rayondur, maşın sıxlığıdır, məktəblər var, iş yerləri var, amma yeraltı keçidimiz yoxdur. Hadisələr olur. Prospektin Bayraq Meydanı ərazisi sakinlərin ən çox istifadə etdiyi bir məkanda çəkiliş apardığımız 2 saat müddətində diqqətimizi bir narahat edici və vacib məqamda cəlb etdi. Belə ki, yoldan keçən tırlar isə bu keçiddə heç vaxt dayanmırlar. Onlar, baxın, gördüyünüz kimi piyadanı gözləmədən hərəkət edib keçirlər. Sakinlər prospektdəki tıxacla bağlı dəfələrlə yerli icra orqanlarına, şəhər rəhbərliyinə müraciət etdiklərini, lakin hələlik bir nəticə olmadığını bildirir. Məsələ ilə bağlı müraciətimizdən sonra rayonun baş memarı hadisə yerinə gəldi. Vətəndaşların sözsüz ki, məsələn, deyək ki, təklifi əsasında, ondan sonra faktiki vəziyyəti, məsələn, analiz əsasında tərəfimizdən deməli, müraciət olunmuşdur. Heydər Əliyev prospektinin Bayraq Meydanı adlandırılan hissədə yeraltı keçidin və 5 mərtəbə adlandırılan hissədə yerüstü keçidin tikilməsi ilə bağlı yəni ki, təklif olaraq tərəfimizdən müəyyən məsələn, tədbirlər görülmüşdür. Avtomobil Yolları Dövlət Agentliyindən də məsələyə münasibət öyrəndik. Bildirildi ki, piyada keçidləri sürətli, bir istiqamət üzrə 2 və daha artıq hərəkət zolaqlarına malik yollarda inşa edilə bilər. Mobilliyin təmin olunması üçün şəhər daxili ərazilərdə keçidlərin inşası effektiv deyil. Belə olan halda bəs şəhər daxilindəki bu tıxac və sıxlıq necə aradan qaldırılacaq? Beynəlxalq magistral yolda hər gün yük daşımaların sayı artır, gediş-gəliş çoxalır. Məsələ həllini tapana kimi yenə bütün çətinliyi sakinlər yaşayacaq. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Balakən. Azərbaycan ordu komandirləri piyada və tank əleyhinə minaların zərərsizləşdirilməsi qaydaları ilə tanış olub. Onlara müxtəlif mühəndis maneələri və minaxtaran vasitələri ilə bağlı ətraflı məlumat verilib. O cümlədən şərti dayaq məntəqəsinin normativlərə uyğun olaraq tutulması tapşırıqları yerinə yetirilib. Ötən ay Azərbaycan və Ermənistan arasında üçüncü tərəf olmadan imzalanan birgə bəyanat, xüsusilə girovların mübadiləsi onu göstərdi ki, tərəflər heç bir vasitəçi olmadan birbaşa dialoq apara və aralarında razılıq əldə edə bilərlər. Bəs belə olan halda Ermənistan danışıqlar prosesini niyə qərb istiqamətinə aparır? Suala əməkdaşlarımız cavab axtarıb. İrəvan son günlər yenidən Ermənistan-Azərbaycan sülh gündəliyi ilə bağlı qərbin vasitəçiliyini önə çəkməyə çalışır.
Ölkənin başnaziri Nikol Paşinyan komandasının üzvləri hesab edir ki, Azərbaycanla danışıqlar əvvəl olduğu kimi Qərb platformalarında devam etdirilməlidir. Ermənistan parlamentinin Xarici Əlaqələr Daimi Komissiyasının rəhbəri Sargiz Xandanyan iddia edir ki, Vaşinqtonda Xarici İşlər Nazirləri, eləcə də Avropa İttifaqının vasitəçiliyi ilə ölkə liderləri arasında görüş formatları danışıqlarda legitimlik yaradır. Əslində isə İrəvan bu addımları ilə Qərbin regional maraqlarının nümayəndəsinə çevrilməklə yanaşı, həm də Azərbaycan əleyhinə müəyyən təzyiqlər yaratmaq niyyətindədir. Ermənistan əlbəttə çox istərdi ki, burada Fransa iştirak etsin, həmin o Fransa ki, bizə qarşı açıq şəkildə qərəzli bir addımlar atır, bəyanatlar verir və yaxud ABŞ-ın kongresi bizə qarşı bir sıra Azərbaycan maraqlarına zid, deməli, bəyanatlar verir, qətnamələr qəbul edir. Ona görə görünür, Paşinyanın arzusu elə ondan ibarətdir ki, bu dövlətlərin nümayəndələrini bu danışıqlara cəlb etsin və beləliklə özünü müəyyən dərəcədə sığortalasın. Halbuki Bakı ilə İrəvan vasitəçisiz də birbaşa dialog apara bilər. Ötən ay iki ölkənin birgə bəyanatı, xüsusilə girovların mübadiləsi və BMT-nin iqlim dəyişikliyi konfransının təşkili ilə bağlı razılığa gəlməsi bunun əyani nümunəsidir. Axır illər ərzində vasitəçilərin rolu, vasitəçilərin fəaliyyəti onu göstərdi ki, onlar məsələnin həllinə yönələn bir addım atmaq fikrində deyildilər. Və indi də artıq o hərbi fazanın qurtarılması müşahidə olunur. Biz artıq ərazilərimizi azad etmişik və bizim indi hansısa bir vasitəçilərə ehtiyacımız sadəcə olaraq yoxdur. Görünür, Ermənistan hər məqamda sülh gündəliyinə yeni əhəmiyyətsiz məfhumlar gətirməyə çalışmaqla vaxt qazanmaqdan yorulmayıb. Sülh sazişinin təxirə salınması nəinki İrəvanın təcrid vəziyyətində qalmasını şərtləndirir. Eyni zamanda Cənubi Qafqazı müxtəlif siyasi güclərin toqquşduğu regiona çevirmək məqsədi güdür. Fransada yeni hökumətin tərkibi açıqlanıb. Kabinetdə sürpriz adların olması diqqətdən yayınmayıb. Əsas sürpriz sağçı Raşida Datinin mədəniyyət naziri təyin edilməsi olub. Bir vaxtlar ona Ədliyyə Nazirliyinə həvalə edən keçmiş prezident Nikola Sarkozinin müttəfiqi olan Raşida Dati son zamanlara kimi hazırki dövlət başçısı Emmanuel Macronu tənqid edirdi. Bu səbəbdən onun təyinatı sensasiyaya səbəb olub. Stefan Sejourne isə yeni xarici işlər naziri olub. Daxili işlər, ədliyyə və iqtisadiyyat nazirləri isə postlarında qalıblar. Türkiyə yenə şəhid verib. Türkiyə Milli Müdafiə Nazirliyinin açıqlamasında bildirilib ki, Çavuş Samet Aslan Pençəkilit əməliyyat bölgəsinə terrorçuların əraziyə sızma cəhdi zamanı şəhid olub. Daha bir həbçi isə yaralanıb. O dərhal xəstəxanaya yerləşdirilib. Məlumatda bildirilib ki, bölgədə terrorçulara qarşı əməliyyat qətiyyətli şəkildə davam edir. Kanada'da qeyri-sabit hava şəraiti hökm sürür. Kvebekdə qarın qalınlığı 15 santimetrə çatıb. Şəhər ərazisində 10 minlərlə ev işıqsız qalıb. Mənfi 20 dərəcə temperatur qeydə alınıb. Sürücülər yolda diqqətli olmağa çağrılıb. Bugün ölkədə temperaturun bir qədər də aşağı inəcəyi gözlənilir. Qarın qalınlığının 20 santimetrə çatacağı ehtimal olunur. Süni intellekt gələcəkdə həyatımızı bir çox yöndə dəyişə bilər. Bunun yaxşı və ya əks istiqamətdə olacağı barədə müxtəlif fikirlər səslənir. Hələ ki, insanı tam olaraq əvəz etmək isə mümkün deyil. Sıradakı sujetdə sizi süni intellekt adamla tanış edəcəyik. Onun nələri bacardığından əməkdaşlarımız danışacaq. Tanış olun, bu adamdır. O, həm müştərilərlə əlaqə saxlaya, həm sifariş qəbul edə, həm də istənilən içkini hazırlaya bilən iki qollu süni intellektdir. Başlıca üstünlüyü isə onun heç vaxt yorulmamasıdır.
Bu bizim Adam adlı robotumuzdu. O cürbəcür çay və qəhvə çeşitlərindən tutmuş kokteyllərə qədər bir çox içki hazırlayabilir. Burada robotumuzun buz doldurduğunu, stəkanları yuduğunu, südü açıb içkilərə necə tökdüyünü, sonra kofe dəmlədiyini görə bilərsiniz. Hazırda Adamın köpüklü fındıq lattesi hazırladığını görürsünüz. Adam yemeği hazırlamağı da bacarır. Bunun için o robot kollarından, süni intellektdən, xüsusi quraşdırılmış kameralardan ve üst tanıma programlarından birleşmesinden istifadə edir. İlk olarak müştəri rəqəmsal displeydə təqdim olunan menyudan seçim edir. Daha sonra robot sifarişi qəbul edir. Dərhal sifarişi hazırlamağa başlayan adam eyni zamanda rəqs edərək qonaqları əyləndirməyə də davam edir. Müştərilər adamın barista bacarıqlarından məmnundular. Əladır. Hazırda dadına baxdığım fındıq latesidir. Robot içkini heç bir kömək olmadan özü hazırladı. Latenin dadı isə möhtəşəmdir. Düşünürəm ki, bu fantastikdir. Robotun hazırladığı içki insanın hazırladığından fərqlənmir. Tam olaraq eyni dad verir. Kadr çatışmazlığı yaşayan müəssisələr üçün adam ideal həll yolu ola bilər. Ancaq süni intellekt heç də ucuz başa gəlmir. Robot barista əldə etmək istəyən məkan sahibləri $180,000 xərcə düşəcəklərini nəzərə almalıdırlar. Dünyanın ən böyük kruiz gəmisi Amerika Birləşmiş Ştatları sahillərinə çatıb. Görüntüləri şərhsiz təqdim edirik. Ve sonda, Murmansk sakinleri 40 günlük qütb gecəsindən sonra günəşin doğuşunu izləmək üçün bir araya gəliblər. Sakinler bu barədə sosial şəbəkələrdə paylaşım edib. Qeyd edək ki, bu dəfə şəhərdə qütb gecəsi 2023-cü il dekabrın 2-sində başlayıb və bu il yanvarın 11-nə dək davam edib. Qütb gecəsi günəşin üfüqdən yuxarı qalxmadığı bir dövrdür. Təbiət hadisəsi qütb bölgələri üçün xarakteribdir. Qeyd edək ki, qütb gecəsinin uzunluğu bir gündən 179 günə qədər dəyişebilir. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Dəyərli izləyicilər, biz sizlə sağollaşırıq. Növbəti buraxılışımız saat 15-də olacaq. Sağ olun, salamat qalın.